sual verirler ki, qisas nə əlaqədar ki, qisas ala bilərsən. Yəni bunu bəzi qeyri-müsəlmanlar gətirir də ki, bir nəfər əgər yaxınını öldürsə, sən bunu qisas ala bilərsən və bu hər yerdə belədirmi? Yəni bununla şübhə gətirirlər ki, sanki İslam adam öldürməyi qapı açır da, adam öldürməyə. Yox, qisas, bəli, qisas hökmü var İslamda. Necə ki Allah Subhanahu taala buyurur. İnnən nəfsə bil nəfs və aynə bil aynə və anfə bil anfə və uznə bil uznə və sinnə bil sinnə və cəruh qisas. Əl-ayə. Yəni cana can, gözə göz, dişə diş, qulağa qulaq. Bəli, o qisasdır. Və lakin bu şəriət dövlətində olur. Bu şəriət dövlətində olur. Belə də ki istəyir dövlət şəhəri olsun, istər qeyri şəhəri. Hər dövlətin öz nizamı var. İstər xristiyan dövləti olsun, yahudilər olsun, ateist olsun, hə? Kommunist olsun, demokrat olsun, İslam olsun, nə olursa olsun, hər dövlətin öz nizamı var. Və elə bir dövlət yoxdur ki, orada cinayət məcəlləsi olmasın. Elə bir şey ola bilər, yəni dövlət olur, orada cinayət məcəlləsi olmaya. Var belə bir dövlət? Yoxdur. Çünki belə bu olmasa, həmin dövlətdə anarxiya olur. Yəni bir dənə dövlət gətir görək, o dövlətdə məsələn türmə yoxdur, o dövlətdə cinayət məcəlləsi yoxdur. Yox, hələm cinayət məcəlləsini deyirəm. Onda nədir? Yəni onda elə çıxır ki, bütün dövlətlər vəhşilik üzərində qurulub və ən demokrat bugün dövlətlərdə ölüm hökmü qüvvədədir. Hətta Amerikanın özündə ən demokratik ölkələrdə ölüm hökmü qüvvədədir. Aydındır. Lakin problem nədir? Problem odur ki, məsələn çox vaxt bunu qisas deyəndə çox vaxt məsələn belə şeyləri o İslamda müəyyən həd cəzaları ki var. Məsələn oğrunun əlinin kəsməsi və sariq və sariq və faqda'u əydiyəhuma cəzaən bimə kəsəbənə kələn minəllah əl-əyə oğru kişi və qadınların əllərini kəsin. Belə ayələri gətirirlər dəlil ki yəni oğrunun əli nə üçün kəsilməlidir filan peşmükan. Yəni, subhanallah, sən bax, bu hökmün tətbiq olunduğu dövlətə və ya bu hökmün tətbiq olunduğu zamanlara və bu hökmün tətbiq olunmadığı zamanlar və tətbiq olunmadığı dövlətlər, bax, oğurluq hansında daha çoxdur. Ona görə Allah subhanallah qisasdan danışanda qisasını adlandırır, həyat. Allah subhanallah qisasdan danışanda qisası həyat adlandırır. Qisasda sizin üçün həyat var. Niyə? Bu, Quranın eyzasıdır. Az kəlmə ilə çox məna verir. Məsələn, bəlağət əhli bu ayəni icaz bölümündə gətirirlər. Ki Allah subhanallah qısa bir şeylə, yəni qisasda sizin üçün həyat var. Orada böyük mənalar var. Sən təsəvvürlə ki, bir ölkədə adam öldürməyə və ya oğurluq etməyə niyyətli olan gedib öldürür, oğurluğunu edir. Bilir ki, yəni 5-6 ay yatacaq və ya ölümdürsə 5-6 il, sonra əf düşə bilər. Hə? Ola bilər 2-3 nəfəri öldürsün, amma 5 ildən sonra çıxsın. Düzdürmü? Rahatdır. Amma o ölkədə ki, insan bilir ki, mən bu oğurluğu etsəm, mənim aqibətim budur. Edir onu. Adətən etmir. Və mən bunu öldürsəm, qisas olaraq məni də öldürəcəklər və bu fikrindən yayınır, öldürmür. Öldürmədiyinə görə o sağ qalır, sağ qaldığına görə buna da qisas tətbiq olunmur, bu da sağ qalır. Hər ikisi də sağ qaldı. Qisasda həyat oldu. Yəni bir ölkədə tətbiq olunan qisasa görə hər ikisi də sağ qalır. Bu adətən belədir. Çünki insan fitrətini səndən məndən yaxşı bilən Allahdır. Yəni, səni məni yaradan Allahdır və Allah subhanahu və ta'ala bilir ki, insan, çünki xulq al-insanu da'ifə, insan çox zəif yaradılır. İnsan övladı üçün bu qayda qanunlar olmasa, anarxiya olar. Ona görə bu qayda qanunların tətbiq olunduğu ölkələrə bax. Bir də adama deyərlər, məsələn, sən niyə narahatsan? Nə üçün narahatsan? Yəni, məsələn, sən deyirsən ki, oğrunun əli nə üçün kəsilməlidir? Hə? Yəni, sən niyə narahatsan? Oğrunun əli kəsilir və sənin əlin kəsilmir ki? Mənə deyirəm, nə üçün oğur eləməlidir? Mən onu deyirəm. Niyə narahatsan? Bir də ki, sən nə üçün malı oğurlanandan danışmırsan, oğrunu müdafiə edirsən? Bunları da qoyaq qıraxa.
Həmin o sözü deyən adam var ha. O sözü deyən adam. Belə bir lətif şey danışırlar, hadisə. Ki bir müəllim tələbə ilə bu şeyin üzərində mübahisə edir. Oğrunun əli kəsmək, qisas və s. vəhşilikdir filan peşməkan. Müəllim də, tələbə də eyni ilə ona deyir ki, yəni müəllim siz narahat olmayın, əgər siz oğru deyilsinizsə, heç bir narahatçılığa ehtiyac yoxdur da, İslam sənin əlvi kəsməyəcək. İslam sənin evindən oğruyanın əlvi kəsir, sənin haqqını qoruyacaq. Əgər İslam gəlsə, belə eləyəcək. Neyse, üstündən bir müddət keçir, bir həftə, iki həftə, şagir görür ki, müəllim bir gün dərsə gəlir, bir neçə gün gəlmir təbii, sonra bir qısa fasilədən sonra gəlir, görür ki, qanı qaradır. Yaxınlaşır, hal-əhval alır, soruşur, deyir, nə olub? Müəllim deyir ki, sən demə, 2-3 gün bundan qabaq evinə oğru girib, varını yoxunu talan eləyib çıxıb. Şagir deyir ki, o oğrunu tutub, sənə versək, təhvil versək, nə edərsən? Deyir, başını kəsərəm. Deyir, subhanallah, İslamın əl kəsməsi ilə razı deyildir. İndi deyirsən, başını kəsərəm. İslam daha adildir ki, sən zülüm elədin. Yəni, o zərbə insanın özünə... İnsan belə dər. O zərbə özünə dəyməyib deyənə rahat danışır. Zərbə özünə dəyəndə elə şeylər deyir ki, uşu adillikdən də çıxır kənara. Aydın oldu.